Dayanmaq üçün vaxt çatmadımı? Haqsızlıq etməyi dayandırmağı indi sənə əmr edirəm. Düşünürsən ki, təmizsən və artıq sənin təmizlənməyə ehtiyacın yoxdur. Əzizim, bəlkə məni kor ya da ağılsız zənn edirsən. Unutma, qanunsuzluq edənin duası mənim üçün iyrəncdir. Mən salihin duasından razı qalıram. Mən itaətkarları eşidirəm. Mən sözümün önündə titrəyənə nəzər salıram. Bunları bilirsənsə, niyə məzluma haqsızlıq edirsən? Niyə övladıma qəddarlıq edirsən? Düşünürsən, övladıma qaldırdığın əlinlə qarşıma gəlib yalvaracaqsan və mən o əllərə bərəkət verəcəyəm. Düşünürsən ki, qurbanlarınla məni razı salacaqsan? Bəs bilmirsənmi? Mən qurban deyil, mərhəmət istəyirəm. Bəs bilmirsənmi ki, etdiyin yaxşılıqlardan daha çox ürəyini təmizləməyi istəyirəm. Əgər dönüb tövbə etməsən, sənin yanına gələcəyəm və çıraqdanını götürəcəyəm. Zülmət səni bürüyəcək və zülmətdə yox olacaqsan. Oxumamısanmı? Mənim sözümlə danışmayan üçün nur şəfəqi saçmayacaq. Mənim sözüm isə mənəm. Məni qəbul edib qardaşını sevməyən insanda mən yoxam. Qardaşını sevməyən qatildir. Mən səni övlad olmaq üçün çağırmışam. Qatil olmaq üçün yox. Vəzifəni xatırla. Yıxıldığın yeri yadına sal. Xalatlarını günahdan təmizləyənlərin bəxtiyar olduğunu unutma. İndi yanıma gəl və tövbə et. Çünki sənin vaxtının nə vaxt bitdiyini bilmirsən. Budur, mən artıq gəlirəm. Verəcəyim mükafat mənimlədir. Hər kəsə əməlinə görə əvəz verəcəyəm. Buna görə də nə aldığını və nə eşitdiyini yadına sal. Bunlara riayət et və tövbə elə. Əgər oyaq olmasan bir oğru kimi gələcəyəm və hansı saat sənin üstünə gələcəyimi də bilməyəcəksən.